Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının canlı efirində hədəf analitik informasiya proqramına baxırsınız. Bugün Ulu Öndərimiz Heydər Əliyevin 101 illiyini bütün dünya azərbaycanlıları qeyd edirlər. Çünki Heydər Əliyev Azərbaycan tarixində böyük bir yerə malikdir sözün əsl mənasında. Nə üçün? Ona görə ki, məhz Azərbaycanda dövlətçilik ənənələrinin bərpasında xüsusi xidmətlər var. Özəlliklə, yenidən istiqlaliyyətimizi əldə etdikdən sonra biz bilirik ki, hansı çətinliklərə, hətta bəlalara düşmüşdük o illərdə ki, Azərbaycanda hakimiyyət boşluğu var idi. Məhz onun sayəsində müstəqil Azərbaycan dövləti xilas oldu və de-facto dövlətçiliyimizin yenidən əsaslarının qoyulması məhz Heydər Əliyevin adı ilə bağlıdır. Ona görə də onun azərbaycançılıq məfkurəsi ki var, bütün dünya azərbaycanlıları üçün de-facto milli ideologiyamız olaraq qəbul olunub. Hər yerdə, harada azərbaycanlı adı, soyadı, özü varsa, orada da bugün Heydər Əliyev yaşayır. Ona görə də bugün biz nə görürük? Fəxri xiyabana millətimizin bütün təbəqələrinin nümayəndələri axın-axın gələrək onun qarşısında öz vəzifə borcunu, milli borcunu əslində yerinə yetirmiş olurlar. Çünki azərbaycanlılar üçün həqiqətən də Heydər Əliyev adı müstəsna bir isim kimi tariximizə keçib. Necə ki, Şah İsmayıl Xətai, Uzun Həsən kimi böyük tarixi şəxsiyyətlərimiz, Nadir Şah Afşar o cümlədən də o siyahıdadır Heydər Əliyevin adı Azərbaycan dövlətçiliyi üçün bu mənada müstəsna önəm daşıyır. Bugün Ali rəhbərliyimizdə, Prezident İlham Əliyevdə, Birinci Vitse Prezidentimiz Mehriban xanım Əliyevada və digər dövlət rəsmilərimizdə Fəxri xiyabana gələrək Ulu Öndərimizin əziz xatirəsini yad ediblər. Proqramımızın qonağı Ziyad Səmədzadə Ulu Öndərimizlə uzun illər çalışmış bizim Ağsaqqal millət vəkillərimizdən İqtisad Elmləri Doktoru Professor Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü. Xoş gəlib proqramımıza. Ziyad müəllim, bizim üçün özəl bir gündür. Bugün proqramın girişində də qeyd etdik. Çünki Heydər Əliyevin adı gələndə həqiqətən də, yəni biz bütün nəsillərimiz üçün, yəni onun devrində onun fəaliyyətini görmüş, görməmiş və gələcəkdə də olacaq nəsillərimiz üçün də örnək bir isim olacaq ki, adı artıq mən qeyd etdiyim kimi bizim böyük dövlət xadimlərimizlə bərabər çəkilir. Siz necə düşünürsünüz? Heydər Əliyevi tanımış, onunla çalışmış bir Ziyad Səmədzadə olaraq ən səmimi xatirələrinizi eşitmək istəyirik. Əvvəla təşəkkürə görə çox sağ olun. Həqiqətən mənim üçün çox xoşdur ki, Azərbaycan, müstəqil Azərbaycan dövlətinin qurucusu, Azərbaycan xalqının xilaskarı, Azərbaycan dövlətini dünyada tanıtmaq üçün fədakarlıqla çalışan, böyük işlər görən Ulu Öndər Heydər Əliyevin anadan olması günü mən bu studiyadayım. Sizə təşəkkür edirəm. Azərbaycan televiziyasının rəhbərliyinə təşəkkür edirəm. Xatirələrim haqqında danışmaq çox vaxt aparardı, amma bir neçə kəlmə demək istərdim ki, mən 1971-ci ildə İqtisadiyyat üzrə elmlər doktoru dərəcəsini aldıqdan sonra Akademiyanın prezidenti instituta bir tapşırıq vermişdi ki, elmi tədqiqat nəticələri Elmlər Akademiyasının rəyasət heyətinin iclasında müzakirə edilsin və mən də 1972-ci il yanvarın 21-də həmin rəyasət heyətində Azərbaycanın iqtisadi inkişafının müasir vəziyyəti, istehsalın səmərəliliyi, əmək məhsuldarlığı problemlərinə həsr olunmuş məruzə ilə çıxış etdim. Çox həyəcanlı idim, çünki iclası aparırdı Elmlər Akademiyasının prezidenti Həsən Abdullayev, rəyasət heyətləri, Azərbaycan Komünist Partiyasının mərkəzi komitəsinin keçmiş katibi Vəli Axundov, Valabuyev, vitse-prezidentlər, Mirəli Qaşqay, Sumbat Sada, çox dəyərli alimlər iştirak edirdi. Çox həyəcanlı idim, amma taleyimdən çox razıyam ki, Elmlər Akademiyası mənim bu məruzəmi yüksək səviyyədə qiymətləndirdi və Azərbaycan rəhbərliyinə mənim məruzəm haqqında rəsmi məktub getdi və eyni zamanda Akademiyanın qərarı ilə mənə tapşırıldı ki, və instituta tapşırıldı ki, bu tədqiqatlar daha da genişləndirilsin, tədqiqatın nəticələri Respublika rəhbərliyinə təqdim edilsin və 1973-cü ildə mənim Moskvada xidməti istifadə üçün belə bir kitab çıxdı, həmin problemləri həsr olmuş belə bir
kitab çıxdı. Kitab deyəndə, yəni 200 səhifəlik bir qapalı bir kitab idi. Bu kitab da birinci nüsxəsi Ulu Öndər Heydər Əliyevə göndərildi və digər respublika rəhbərlərinə, iqtisadi strukturlarına, SSR-nin bütün Elmlər Akademiyasının rəhbərlərinə göndərildi və bir müddətdən sonra məni Mərkəzi Komitəyə, o vaxtlar bir köməkçi vardı, Kesir, Vasili Fyodorovic, o məni dəvət etdi ki, Ulu Öndər sizinlə görüşmək istəyir. Mən görüşdüm və çox həyəcanlıydım və bir yarım saata qədər söhbət etdik. Nədən danışdınız, Ziyad müəllim? Sizdən soruşacağım. İndi gəlin biz bağlanaq Türkiyəmizə. Mən bilirəm ki, çoxlu xatirələriniz var, elə geniş də müzakirə edəcək. Akkan Süvər bizimlə bağlantıdadır Türkiyədən. Akkan bəy, Marmara Qrupu Strateji Araşdırmalar Mərkəzinin bizim dostumuz, başqanı. Bizim dostumuzdur. Ona görə də istədik ki, bir üzrə də gələsiniz, Ziyad müəllim. Sayın Başqan, təşəkkür edirəm sizə bağlandınız. Ulu Öndərimizi ən yaxından tanıyan simalardan birisiniz. Mən bilirəm, çox böyük xatirələriniz var. Ona görə də mən istəmirəm çox danışım. Elə sözü sizə verirəm. Bir sualım sadəcə ondan ibarətdir ki, Heydər Əliyev ismi Türk dünyası üçün kim deməkdir? Yəni, Türk dünyasına hangi töhfələri verdi Azərbaycan millətinin 50 milyonluq Azərbaycanlının ulu öndəri? Buyurun. Öncəliklə, bu müstəsna gündə mərhum Heydər Əliyevi rəhmətlə, saygıyla, özləmlə anaraq sözlərimə başlamaq istəyirəm. Heydər Əliyev üçün biraz öncə sözlərinizi sərf edərkən buyurdunuz ki, Azərbaycan üçün çox önəmliydi, Azərbaycanı dünyaya... O, yalnız Azərbaycanın deyil, Türk dünyasının lideriydi. Türklük alemini o dünyaya tanıttı. Ve bir başka deyişle, yüksek misyonuyla ve vizyonuyla Azerbaycan'ı dünya devleti yaptı. Üstad, profesör çok daha iyi bilirler. O iktidara davet edildiği zaman Azerbaycan kargaşa içindeydi. Birbirini anlamıyor, tanımıyor, eziyor ve ülke yavaş yavaş adeta elden gidiyordu. O geldi, ilk önce Azerbaycan'da istikrarı sağladı. İstikrarı sağlamakla kalmadı. Azerbaycan devletini kurdu. Onda da kalmadı. Çağdaş, modern Azerbaycan ordusunu kurdu. Daha önemlisi Lizbon'da Avrupa Güvenlik ve İşbirliği Teşkilatı'da yapılan toplantıda bütün dünya ülkelerine Karabağ'ın Azerbaycan toprağı olduğunu kabul ettirdi. O kabul ettiriş ki yıllar sonra Karabağ toprağı ana vatanın eline geçtiği zaman Lizbon'daki aldırdığı karar hukuki mesnet teşkil etti. Yani Karabağ Azerbaycan toprağıdır sözü Lizbon'da Heydər Əliyev tarafından dünyaya kabul ettirilmiş büyük bir başarıydı. Bir diplomasi başarısıydı. 1996. yıl Lisabon zirve görüşünde. Yanı sıra. Sayın Başkan, doğru söylüyorsunuz. Bugün de Ermenistan rəhbərliyi onun ağrısını, acısını çektiğini indi etiraf edir. Yıllarca bunu inkar edirdi. Şimdi diyorlar ki, ya Heydər Əliyev o zaman büyük bir başarı kazandı. Biz bugün fakt karşısında kaldık. İşgalçi durumuna düşmüştük. Evet. Takdir buyurursunuz ki, bu sözü söylemek bana düşmez ama gerek Heydər Əliyev, gerek İlham Əliyev sabırla bu işi masada çözmek istediler. İmza atarak çözmek istediler. Silahlı kuvvetlerle çözmek istemediler. Ama iş bir yere geldi ki orada söyleyecek sözü Azerbaycan'ın kahraman silahlı kuvvetleri söyledi. Ve bugün Karabağ toprağı hukuken Azerbaycan'ın deniyorsa bu askerden evvel Lizbon'da atılan yüksek imzanın eseridir. Bu bir. İkinci olarak bir şey söylemek isterim. Türkiye ile Azerbaycan arasında
mevcut ilişkileri öylesine sıkı bir halatla bağladı ki, öylesine sıkı bir zincirle bağladı ki, Bakü, Tiflis, Ceyhan'la bu bağlayış dünden bugüne bir efsane halinde, inanılmaz bir efsane halinde gelişti. Ve bugün Mersin'de Haydar Aliyev Limanı'ndan günde 1 milyon varil tankerlere petrol yüklenmektedir. Sayın Başkan, özel olarak ben biliyorum sizinle yani çok sıkı dostluk ilişkileri var idi. Ulu Önderimizin gözümüzün karşısındadı, görüşleriniz, her şey gözümüzün karşısındadı. Bakmayarak ki o yıllarda çocukluk yaşımızıydı. Ama yine de özel bir hatıranızı bölüşün şöyle Azerbaycan halkıyla, bütün milletimiz size bakın. Bu evet. Çok önemli bir şey. Ankara'da Sheraton Oteli'nde Türkiye-Japonya maçını seyrediyorum. Dünya üçüncülüğüne oynuyor. Türkiye burayı kazandı. Dünya üçüncüsü oldu. Televizyonda hatlara bakıyorum ne söyleniyor diye. Azerbaycan televizyonuna geldi sıra. Maç biteli ya 2 dakika ya 3 dakika olmuş. 4 dakika değil. Ben lisanı anlayamıyorum. Spiker çok heyecanlı olarak Türkiye komandası, Türkiye komandası diyor. Birdenbire spikerin önüne bir kağıt konduğunu fark ettim. Spiker birdenbire dedi ki, şimdi Haydar Aliyev sizlere hitap edecek dedi. Şaşırdım, dedim Azerbaycan'da bir şeyler mi oluyor? Ve ekranda Haydar Aliyev gözüktü. Tüylerim diken diken oluyor bunu anlatırken. O zaman Cumhurbaşkanımızın adı Ahmet Necdet Sezer'di. Dedi ki, kardeşim Ahmet Necdet Sezer, Azerbaycan'dan sizi tebrik ediyoruz. Siz Türkiye olarak dünya üçüncüsü olmadınız. Türklük olarak dünya üçüncüsünüz. Bu bize iftihar verdi dedi. Bunu söylediği zaman maçın üzerinden yaklaşık ya 3 dakika ya 4 dakika gibi. Ben buna şans eseri şahit oldum. Bu müstesna bir hatıraydı. O Azerbaycan'la yatıp kalktığı gibi Türkiye'yle de yatıp kalkıyordu. Onun dünyası Türklükten ibaretti. Evet Sayın Başkan, ben size teşekkür etmek istiyorum. Yani gerçekten bizi duygulandırdınız. Onun için biliyorum hatıralarınızda çok, ama maalesef vaktimiz kısıtlıydı. İnşallah nöbetli programlarımızda daha geniş konuşuruz sizinle. Ben bu müstesna günde sizin şahsınızla Azerbaycanlı kardeşlerimizin Haydar Aliyev gibi bir değere sahip oldukları için onları kutluyorum. Ve onun kıymetini bildiğiniz için de hepinizin gözlerinden ayrı ayrı öpüyor, tebrik ediyorum. Eşk olsun Azerbaycan'a. Eşk olsun Türkiye'ye. Çok sağ olun Sayın Başkan. Mermer Grubu Strateji Araştırmalar Merkezi'nin rehberi, Akkan Süper programımızın konuğu oldu. Buyurun Ziyad Müellim, siz yine devam edin ama yine de sözünüzü her dönemde keseceğim. Hariçten bağlantılarımız var. Evet, buyurun. Türkiye'nin bu aksakallardan biriyle ben çoktan tanışam. Akkan Bey ben. Akkan Bey'le ben 92. yıldan tanışam. Ben orada Türkiye'ye sefer olanda Süleyman Bey Demirel'le görüşende Akkan Bey'le de görüşmüştük. Her defa da görüşürük, bir dost gibi uzun illerdi. Siz bayağıları sual verdiniz ki biraz etraflı neden sohbet ettiniz. Dünya iktisadiyatında Sovyetler dövründen başlayarak iktisadiyatını müeyyen etmek için çok güzel bir gösterici var idi. Milli gelir. Ülkenin milli geliri ne kadar güçlü çoktursa, süratle artırsa bir o kadar da iktisadi inkişaf seviyesi yüksekti. Ve Sovyet dövründe de Azerbaycan Respublikalarının iktisadiyatını müeyyen etmek için milli gelir gösterisinden istifade edildiler. Heydar Ali, bana birinci sualı oldu ki, sen burada yazmışsan Azerbaycan'ın milli geliri 60. yıllarda böyle bir dinamik olup, biraz bunu aydınlaştır. Milli gelir yani yeni yaratılmış değerdi. İlerisinde ülkede ne yaratılırsa yeni cemleşir olur milli gelir. Ben konkret rakamlarla bildirdim ki 1960-70. Yıllarda
adam başına düşen milli gelirin artım süratine göre Azerbaycan Respublikaları içerisinde en ağır, akıncı yerde tutum. Azerbaycan'ın milli gelirin bölüştürülmesinde problemler var. O mənə tapşırdı araştırmalar. Çoxlu söhbətimiz, maraqlı söhbətimiz oldu. Ana xətti ondan ibarət idi ki, biz iqtisadçı alimlər bütünlükdə Azərbaycan elmi, Azərbaycan iqtisadiyyatının inkişafına xidmət edən məsələlərlə məşğul olmalıdırlar. Ona görə mən o sonraki dövrlərdə də dəfələrlə demək olar ki, 1982-ci ilə qədər. Çox üzr istəyirəm. Yenə də bir daha bir qonağımız var. Proqram boyu yenə danışacaq. Çox üzr istəyirəm. Margarita Costa, yəqin xatırlayırsınız. İtaliyanın Azərbaycandakı səfiri. İlk səfirlərindən bəli, bəli, bəlkə də birinci səfiri idi. Madam Costa, bonjour. Costa, salamlar. Merci salam, beaucoup d'avoir accepté. Dəvətimizi qəbul etdiyiniz üçün sizə təşəkkür edirəm, xanım Costa. Grazie mille. Merci. Bilirsiniz ki, mən Azərbaycan, hər kəs hər zaman mənim qəlbimdədir. Buna görə də, bilirəm, buna görə də mən sizi öz verilişimizə dəvət etdim, xanım Costa. Bilirsiniz ki, bugün Azərbaycan xalqı donc le cent unième anniversaire de notre leader national. Je sais que vous milli liderimizin 100 illik doğum gününü qeyd edir. Siz de o zamanlar İtalya'nın Azerbaycan'daki səfiri idiniz. Sizi sözə verirəm. Buyurun bizə o zamanki xatirələrinizi bizimlə bölüşəsiniz. Bəli, bəli, məmnuniyyətlə. Bilirsiniz nə demək istəyirəm ki, Prezident Heydər Əliyev zəkaya, cəsarətə və hissə, böyük hisslərə malik bir şəxsiyyət idi. Tam mükəmməl bir şəxsiyyətə sahib idi. Onun siyasi baxışları və neft, qaz, Bakıdan, Tiflisdən, Gürcüstandan keçərək Türkiyəyə getməsi və oradan da Avropaya getməsi, yəni bu o zaman onun nə qədər böyük zəkaya sahib olduğunun göstəricisi idi. Əsrin müqaviləsindən danışdıq. 2002-2003-cü illərdə imzalanmış bu müqavilə. Azərbaycan bu müqavilə sayəsində öz qazını və öz neftini ixrac edə biləcəkdi. Başqa bir xatirəm də var sizinlə bölüşəcək. Pavelin Roma papasının 2002-ci ildə Azərbaycana səfərini xatırlayıram. O münasibətlə Prezident Heydər Əliyev demişdi ki, Bakıda Katolik kilsəsi inşa edilməlidir və Sovet İttifaqı vaxtından da bizə danışmışdı. Ona görə də xahiş etmişdi ki, bizim katolik kilsəmiz yenidən inşa edilsin. Çünki əvvəllər bu olub və bununla da bizə belə bir hədiyyə bəxş etdi. Bizə torpaq sahəsi verildi və bu torpaq sahəsi üzərində biz öz kilsəmizi, katolik kilsəsini inşa etdik. Və burada bir mərkəz də inşa etdik. Burada müzakirələr keçirilirdi. Xanım səfir, bilirəm ki, bizim ümumi liderimizlə sizin gözəl əlaqələriniz olub, dostluq əlaqələriniz olub. Bizim parlamentin nümayəndəsi, deputat da o zamanki deputat da sizin xatırlayırsınız, sizi salamlayır. Başqa nələri bizimlə, xalqımızla paylaşmaq istərdiniz, cənab prezidentlə dostluğunuz barəsində? Onunla əlaqələrə gəlincə onun şəxsiyyətinə böyük hörmət edirdim. Çünki o həmçinin yumor hissi də onda güclü idi və bunu da xatırlayıram mən. Çünki mavi gözləri vardı, insana o gözlərə baxışlarla baxırdı. Yəni, insanın gözünə baxaraq insanla diyalog aparırdı. Bir gün ona dedim ki, hər zaman sizi gördüyüm zaman sizi qucaqlamaq istəyirəm, dedi ki, o zaman soruşdu ki, dedi, niyə etmirsiniz? Dedim ki, televiziyanın qarşısında eləmirəm. Dedi ki, bəli, bəli, televiziyanın qarşısında. Ona görə onu qucaqladım və o zaman onun gözlərinə baxdım. Dedim ki, cənab prezident, məni çətin vəziyyətə qoyursunuz. Çünki
Siz yeganə qadın səfirləm, burada Fransanın səfiri vardı orada görüşdə və digər ölkələrin vardı, amma qadın səfirlər azdı. Dedim ki, başa düşə bilərsiniz ki, mənə qısqanacaqlar, dedi ki, neynəyə bilərəm axı, neynəməliyəm. O zaman dedim ki, siz bu qadınları da qucaqlamalısınız. Deməli, mən onu qucaqladım. Çünki dedi ki, istərdim ki, burada ölkələr səfirlərini, xanım səfirləri görürsün, mən də onları qucaqlayıram, dedi. Gözəl deyilmi bütün bu xatirələr? Çox gözəl xatirələrdir. Bunun üçün unikal bir şeydir mənim üçün. Çünki sadəcə o şəxsiyyət bunları deyə bilərdi. Amma eyni zamanda ən səmimi dostluq hisslərimi və hörmət hisslərimi ölkənizə göndərmək istəyirəm, çünki sizin ölkənizi sevirəm, Prezident İlham Əliyevə və onun xanımına salamlarımı yetirirəm. Təşəkkür edirəm, xanım səfir. Siz də bizim dostluq mesajımızı öz İtaliya xalqınıza çatdırmanı xahiş edirəm. Çox sağ olun. Mən sizə təşəkkür edirəm, hamınızı qucaqlayıram. Sizi çox gözəl xatırlayıram, təşəkkürlər. Buyurun Ziyad müəllim, söz sizdədir. Görsün nələr deyirlər milli liderimiz haqqında, fəxrlə biz dinləyirik. Ulu öndər Heydər Əliyevin Azərbaycan iqtisadiyyatının inkişaf strategiyası barədə düşüncələri həqiqətən əzəmətlidir. Bir məsələni qeyd edeyim, 1980-ci ildə 10-cu beşilliyin yekunlarına həsr olunmuş bir tədbir keçirilir. Bu tədbirdə də mən də iştirak edirdim, hesablamaları biz hazırlamışdıq. O dedi ki, Azərbaycan bir gün SSRİ məkanında milli gəlirin artım sürətinə görə birinci yerdədir. Amma bu bizi qani etməməlidir. Bizim uzun illər Azərbaycan iqtisadiyyatı yüksək sürətlə inkişaf etməlidir. Yəni 50 il bundan qabaq, həm 70-ci ildə, həm də 80-ci ildə deyilən sözlər bugün Azərbaycan üçün xarakterikdir. Biz əgər inkişaf etmiş ölkələr səviyyəsinə çatmaq istəyiriksə, mütləq və mütləq cənab prezidentin qeyd etdiyi kimi bizim iqtisadi inkişaf sürətimiz daha yüksək olmalıdır. Və hadisələr göstərir ki, artıq Azərbaycan bir gün dünyada tanınan, seçilən ölkələrdən biridir. Heydər Əliyevin Azərbaycan xalqı qarşısında tarixi xidmətlərindən biri ondan ibarətdir ki, o, Azərbaycanın təbii sərvətlərindən xalqın mənafəyi üçün istifadəni müəyyənləşdirdi. Çıxışlarının birində deyir, 1994-cü ildə deyir ki, biz 150 ildir neft hasil edirik. Neft ölkəsi kimi tanıyırıq. 20-ci əsrin əvvəllərində Azərbaycan dünya neftinin 50%-ni verirdi. Amma biz onun sahibi deyildik. O təbii sərvətlərdən gələn gəlirlər bizə verilmirdi. O, xaricə gedirdi, Çar Rusiyasına gedirdi, Sovetlər İttifaqının büdcəsinə gedirdi. Yəni, bir tonda bizim neft satmaq hüququmuz yoxdur. Azərbaycan müstəqillik əldə etdikdən sonra o təbii sərvətlərinin sahibi oldu və bu təbii sərvətlərdən dövlətin qurulması üçün, onun iqtisadi təhlükəsizliyi üçün, milli təhlükəsizliyin təmin edilməsi üçün istifadə olundu. Xatırlayaq ki, neftin əsli müqaviləsinin bağlaması ərəfəsində Azərbaycanda olan vəziyyətsiz bayaqları da haqlı olaraq dediniz. İldən ilə istehsal aşağı düşürdü. Yoxsulluq səviyyəsi 60%-dir. Müəssisələr bağlanırdı, işsizlik artırdı. Azərbaycanın büdcəsi yarım milyard dollardan da çox deyildi. Bir gün artıq Azərbaycanın 70 milyard dollar valyuta ehtiyatları var. Azərbaycan borc alan ölkədən borc verən ölkəyə çevrilmişdir. Azərbaycan dünya miqyaslı, iri miqyaslı dahilər həyata keçirir. 90-cı bayaqları deyildi burada. Qədim İpək yolu məsələsi. Mən taleyimdən çox razıyam ki, 1993-cü ildə Qədim İpək yolunun layihəsi ilə əlaqədar olaraq Brüsseldə məruzə ilə çıxış etmişəm və Azərbaycan hökuməti adından bu Brüssel bəyannaməsi imzalamışam. Qədim İpək yolunu ondan sonra hadisələr gedişi adamın narahat edirdi. Amma Ulu Öndər Heydər Əliyev Qədim İpək yolunun bərpasını Azərbaycanın ən strateji vəzifələrindən biri kimi qiymətləndirdi və 1998-ci ildə dünyanın aparıcı ölkələrini, beynəlxalq təşkilatları Bakıya cəlb etdi, Bakı sammiti keçirildi. Bakı sammitində 1998-ci ildə o böyük çıxış etdi.
Onun çıxışının mənası ondan ibarət idi ki, qədim İpək yolu Azərbaycan üçün daimi kapitaldır, daimi gəlir mənbəyidir, daimi siyasi mövqeydir və illər keçəcək, əsrlər keçəcək, bu Azərbaycan xalqının inkişafına xidmət edəcəkdir. O vaxtlar Xəzərin statusu qəbul edilməmişdi. Ayrı-ayrı ölkələr narazı idi. Yolların Avrasiyadan keçmiş Sovetlər İttifaqının ərazisindən keçməsi təqdim olunurdu. Belə bir şəraitdə Azərbaycan qədim İpək yolunun bərpası üçün böyük işlər gördü və bu gün də göz qabağındadır. Bu gün göz qabağındadır ki, qədim İpək yolunun bərpası istiqamətində, Zəngəzur koridorunun açılması istiqamətində, Şimal-Cənub yolunun açılması istiqamətində nə qədər böyük işlər gedir. Siz yaxşı bilirsiniz ki, yollar kimə mənsubdursa, kim yollar üstündə dayanıbsa, o da hökmranlıq edir, o da diktə eləyir. Tarix də bunu göstərir. Azərbaycan bir gün Ziyadə, elə bir peşəkar iqtisadçısınız, yəni illərinizi vermisiniz. Azərbaycanda və məncə bütün postsovet məkanında nadir mütəxəssislərdən biri hesab olunursunuz. Yəni o illəri biz təhlil etdikdə, peşəkar kimi sizdən soruşmaq istəyirəm. Bəlirsizlik var idi, qeyri-müəyyənlik var idi, elə deyilmi? Hansı istiqamətdə olacaq, iqtisadi mənada deyirəm. Necə qurulmalıdır? Heydər Əliyevin atdığı Azərbaycan iqtisadiyyatının təməllərini ki atırdı, onun peşəkarlığı haqqında nə deyə bilərsiniz? Necə müəyyənləşdirirdi o kursu? O, mən səmimi deyirəm ki, mən dəfələrlə, yəni müəyyən hesablamalardan sonra işçi qrupunun tərkibində rəhmətlik Firudun Əliyev olub, Həsən Seyidov olub, sonra Ramiz Tarıverdiyev, bunlar bu yoldaşlar işçi qrupunun rəhbərləri kimi mən də bu işçi qrupunun tərkibində idim. Hər dəfə materialları ona verəndə biz həyəcan keçirirdik ki, görəsən Heydər Əliyevin, cənab o vaxtlar Heydər Əliyevin Respublikan birinci katibi nə kimi qeydlər edəcək. Heydər Əliyev bütün məsələlərə prinsipallıqla yanaşırdı. Əgər mən sizə bir epizodu danışım və mən bunu əsərlərimdə qeyd etmişəm, bir neçə büroda iclaslar keçir. Azərbaycanda pambıqçılığın inkişafı ilə əlaqədar iclas gedir və üzümçülüyün inkişafı ilə əlaqədar. Büro üzvlərinin hər biri məlumatlar verir, amma sonra o məlumatlar əsasında və özünün fikirləri əsasında Azərbaycanın ixtisaslaşmasını, istiqamətlərini müəyyənləşdirir. Bir müddət Azərbaycanın bir sıra rayonlardan pambıq sahələrinin əkilməsi götürüldü. Nə üçün? Su ehtiyatlarından səmərəli istifadə etmək, heyvandarlığı istifadə inkişaf etdirmək, Respublikanı öz heyvandarlıq məhsulları ilə təmin etmək məsələsi. Mən sizə səmimi deyirəm, mən Mərkəzi Komitədə şöbə müdürü olanda, İqtisadiyyat Şöbəsinin müdürü olanda hər dəfə bizim başımıza vururdular ki, siz dotasiyada yaşayırsınız. Müəyyən miqdarda biz ət alırdıq. Amma biz onlara Heydər Əliyevin apardığı tapşırıqlar əsasında deyirdik ki, ay insafınız olsun, Azərbaycan yeganə respublikadır ki, dotasiyasız yaşayır. Bir Belarusiyada biziyik. Yəni, biz çox istehsal edirdik, amma ölkə daxilində az istehlak edirdik. Bu, Heydər Əliyev tərəfindən 1980-ci ildə fevral plenumunda deyildi. Yəni, demək istəyirəm, istər tikinti olsun. Götürək demografiya məşğulluq problemlərini. Ziyad müəllim, o barədə də yenə danışarsınız proqram boyu. İndi bilirsiniz də, ATƏT-in Minsk qrupu var idi və onun Amerikadan olan həmsədirlərindən biri, Matthew Braiser, xatırlayırsınız. Mr. Braiser, do you hear me? Siz mənim. Bəli, siz çox gözəlsiniz. Təşəkkür edirəm. İştirakınız üçün sizə təşəkkür edirəm. Hər zaman sizi proqramımızda görmək böyük şərəfdir. Cənab Səfir, bilirəm ki, sizin də bizim ümumili lider Heydər Əliyev ilə bağlı xatirələriniz var. Sizin dilinizdən bunları işitmək istərdim. Buyurun. Təbii ki, böyük şərəf duymuşam onunla bir çox görüşlərdə iştirak etmişəm və bu kontekst, hansı kontekstə baş verib? Azərbaycan, Gürcüstan, Türkiyə və neft şirkətləri, SOKAR, BP və digər şirkətlərlə birlikdə görüşlər olub və Azərbaycanın neft və təbii qazının Qərbi Avropaya tranziti ilə bağlı idi.
Nə deyə bilərəm cənab prezidentlə bağlı? Onun strateji baxışları var idi və gözəl baxışlardı və necə diqqətli yanaşırdı? Çünki o Azərbaycanın prezidenti olduğu zaman bu kontekstdən çox yaxşı bilirsiniz. Çox çətin vəziyyətdə idi Azərbaycan. Qarabağ müharibəsi var idi, işğal faktoru var idi Azərbaycanın 7 regionu və Qarabağ Ermənistan tərəfindən işğal edilmişdi və Elçibəy hökuməti də problemli bilirsiniz və Rusiyanın da bəzi gərginliklər var idi. Cənab prezident Heydər Əliyev bir yol tapdı və Azərbaycanın neft qaz istehsalı, yəni inkişaf elətdirildi və neft və qaz borularını istifadə edərək bir balans yaratmağa çalışdı Azərbaycanla Rusiya və Azərbaycanın da qərb xüsusən də Amerika Birləşmiş Ştatları ilə bu balansı yaratdı. Çox yaxşı xatırlayıram nə qədər gözəl əlaqələri var idi onun Amerika Birləşmiş Ştatları ilə. Onun üçün yüksək prioritet idi. Azərbaycan, yəni Rusiya ilə də gözəl əlaqələr saxlayaraq bunu edə bilirdi Amerika ilə. Cənab səfir, it's very important question. Vacib bir sualdır və sizə bu sualı ünvanlandırmaq istəyirəm və cavabınızı almaq istərdim. Maraqlı olardı. Who is Heydər Əliyev in Azerbaijani history? Azərbaycan tarixində Heydər Əliyevin yeri nədir? Bu suala cavab vermədən öncə deməliyəm ki, Amerika Birləşmiş Ştatlarında 11 sentyabr 2001-ci ildə terror aktından bir gün sonra prezident Heydər Əliyev bizim səfirimizə Rasmussenə Bakıda məlumat verdi ki, Azərbaycan Amerika Birləşmiş Ştatlarına öz hava məkanına, torpaqlarına, ərazisinə və dəniz ərazilərinə icazə verəcək ki, girsin. Çünki bu sentyabr aktlarına görə nələrsə edə bilirsiniz. Çünki Əfqanistana doğru bilirsiniz, xatırlayırsınız. Heydər Əliyev möhkəm və stabil, onun sayəsində stabil bir platforma oldu və Amerika Birləşmiş Ştatları təhlükəsizliyi üçün, milli təhlükəsizliyi üçün və Azərbaycan üçün də Amerika Birləşmiş Ştatları üçün strateji, mühüm strateji tərəfdaş idi, dost idi. Heydər Əliyev Azərbaycan üçün Sovet İttifaqından bəri, yəni ən mühüm siyasi fiqurlarından biri idi, çünki Politbüroda olub və Başnazir Mavin olub və Politbüronun tam üzvü olub. Heç bir Azərbaycanlı son tarixdə bu qədər yüksək vəzifələrə nail olmayıb. Çünki bunun Azərbaycan üçün milli fiqurdur və siyasi büroda da yəni iştirak edirdi və onun sayəsində Azərbaycana qaynaqları və diqqət aldı. Moskvadan və resurslar aldı. Sonun nəhayət Azərbaycan üçün böyük vətənpərvər kimi özünü göstərdi. 20 yanvar 1990-cı ili haqqında danışdığı üçün və Komünist Partiyasından istifa etdiyini görə bilərik. Vətənpərvərdir, strateji baxışları olan bir şəxsdir və bu şəxs həqiqətən də Azərbaycan və Amerika Birləşmiş Ştatlarında strateji tərəfdaşlıq qurmuşdur. Təşəkkür edirəm, cənab səfir, sizə. Təşəkkür etmək istərdim ki, vaxt ayırıb bizim proqramda iştirak etdiniz. Çox sağ olun, cənab Səfər. Sizi yenidən görmək ümidi ilə. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı sabiq fövqəladə və səlahiyyətli səfiri Matthew Braza qonağımız oldu. Ziyad müəllim, buyurun, söz sizindir yenə. Bayaqları biz dedik, Heydər Əliyevin Azərbaycan xalqı qarşısında tarixi xidmətlərindən biri Azərbaycanda əhali problemləri, demografiya, məşğulluq problemlərini ön plana çəkməsidir. Və xarici siyasəti, Zəhər mənim, baxın nələr deyirlər bəli, xarici qonaqlarım. Mən xarici siyasət nə qədər, mən bu tanışam cənab Rayza ilə. Heydər Əliyev xarici məsələlərə gələndə Bakı-Tiblis-Ceyhan boru kəmərinin çəkilməsi məsələsi və onun çəkilməsindən əvvəl ətrafında baş verən prosesləri baxanda Heydər Əliyevin nə qədər nəhəng dahi olduğunun bir daha şahid olursan. Hamısı elə bilirdi ki, bizə çoxlu təzyiqlər vardı. Heydər Əliyevə təzyiqlər vardı ki, bu marşrut olmamalıdır. Bu marşrut olmamalıdır. Amma Heydər Əliyev nə etdi? Qonşu Rusiyada müəyyən adamlar qətiyyən narazıdırlar. Amma Heydər Əliyev nə etdi? Bakı-Novorossiyski boru kəmərinin təmirini başa çatdırdı. Bakı bu bir müddətdən sonra məlum oldu ki, bu kəmərin çıxarılacaq nefti daşamaq imkanları məhduddur. Bununla kifayətlənmək olmaz. Bakı Sufsat kəməri
Azərbaycanla Gürcüstan arasında əməkdaşlığın möhkəmləndirilməsi və nəhayət Bakı-Tbilisi-Ceyhan-Boru kəmərinin çəkilməsi. Bakı-Tbilisi-Ceyhan-Boru kəmərinin çəkilməsi bütövlükdə Azərbaycanı dünyaya tanıtdı. Necə tanıtdı Ziyad müəllim? Yenə də bir qonağımız var xaricdən. Bugün mən sizə öncədən dedim, çoxlu qonaqlarımız olacaq. Tanıyırsınız. Mən üçün çox şərəflidir ki, tanıyıram həmçinin. Jean Perren, Fransanın Azərbaycandakı ilk səfiri. Monsieur l'ambassadeur. Cənab səfir. Bonjour. Salamlar. Buyurun, buyurun. Sözü sizə verəm. Siz hər zaman bizim milli liderimiz barəsində hər zaman danışırsınız. Şu anda gözləriniz yaşla dolur. Azərbaycan xalqı üçün Heydər Əliyev kimdir? Və beynəlxalq səviyyədə yəni onun rolu nədən ibarətdir? Cənab Heydər Əliyevi ilk dəfə mən Naxçıvanda onunla görüşmüşəm. 1992-ci il idi. O zaman heyrətlənmişdir həqiqətən. Onun reputasiyası, onun adı sanı işləmişdim. Azərbaycanda keçirdiyim bütün illər ərzində bizim onunla inama əsaslanan əlaqələrimiz vardı və bugün də biz onun 101 illiyini, doğumundan keçən 101 illiyini qeyd edirik. Heydər Əliyevin Azərbaycanla Fransa əlaqələrdə nə qədər böyük rol oynadığını vurğulamaq istərdim. Fransa ilə əlaqələr yaxşı deyildi. Ondan öncəki prezident dövründə gözəl deyildi bu əlaqələr və Heydər Əliyev bunu başa düşdü. Başa düşdü ki, Fransada erməni icması var və bu erməni icması bu icma ilə bağlı bir həll yolu tapmaq lazımdır, bir kompromisə gəlmək lazımdır. Və gedib Fransada olanları özü görmək istədi. Cənab Heydər Əliyev Fransa ilə əlaqələrə çox güvənilir. Cənab səfir, hər şey sizin gözünüzün qarşısında baş verir. Azərbaycanı necə xilas etdi? Bununla bağlı sizin fikirlərinizi bilmək istərdim. Azərbaycanı necə xilas etdi? Bəli, bəli. Azərbaycanı, bəli, xilas etdi. Çünki Sovet İttifaqının dağılmasından sonra bu ittifaqda Heydər Əliyevin həm böyük təcrübəsi vardı, və Azərbaycan köklü bir şəxs idi və bu da ona kömək etdi və xaos yarandığı zaman Azərbaycanda 1991-ci ildə mən danışıram. Etdiyi ilk şey, əməl əsayişi bərpa etmək oldu onun prioriteti. Bu, asan bir şey deyildi o zamanlar. Hətta ondan öncəki prezident Elçibəy də onu Bakıya dəvət etdi, çünki özü vəziyyəti idarə edə bilmirdi. Və beləcə, cənab Heydər Əliyev Azərbaycana stabilliyi bəxş edən şəxs oldu. Müstəqillik çərçivəsində mənbəsində. Bu da çox önəmli bir faktordur. Və beləcə, Azərbaycan Heydər Əliyevin siyasi və mənəvi irsi üzərində qurulmuşdur. Cənab Səfiyyə, çox qısaca cavabınızı istəyəcəm. Hər zaman ağlayırsınız, hətta indi də gözləriniz yaşarır siz Heydər Əliyevdən danışarkən. Niyə belə olur? Hətta bir ara özümüz danışanda demişdik ki, mənim üçün bir qardaş idi. Bəli. Hətta atadır, ata kimi idi mənim üçün, deyərdim. Çünki mən onunla danışarkən nə qədər həssas olduğunu hiss etmişdim. İnama əsaslanan bizim təmaslarımız olmuşdu hər zaman.
Et donc, nous avions des rapports ve bu münasibətlər şəxsi münasibətlər idi ve bunun sayəsində mən onunla Azərbaycanda səfir kimi fəaliyyətimi bitirdikdən sonra Parisə gəldiyi zaman danışıqlar üçün Parisə gəldiyi zaman mən onunla görüşürdüm. Bəli. Mənim üçün Cənab Heydər Əliyev çox həyatımda böyük önəm daşımış bir insan olub o zamanlar. Bugün belə mən bunu düşünürəm, onun haqqında tez-tez düşünürəm. Sadəcə mən deyil, mən dünən böyük qızımla danışdım. O da Cənab Prezidenti tanımışdı və Cənab Prezident onunla çox gözəl davranmışdı. Cənab Səfir, təşəkkür edirəm, təşəkkür edirəm ki, bizim dəvətimizi qəbul etdiniz və çox səmimi cavablar verdiniz. Çox sağ olun, görüşərik. Mən təşəkkür edirəm. Fransa səfiri Azərbaycanda Jan Peyrən qonağımız oldu. Ziyad müəllim, vaxtımız az qalıb, sözü sizə verirəm. Buyurun. Nələr deyirlər? Dünyanın bütün ölkələri, bəlkə də bugün Heydər Əliyev dünyada ən nadir şəxslərdən biridir, şəxsiyyətlərdən biridir ki, prezident fəaliyyəti dövründə bu qədər böyük nüfuz qazanıb. Bugün onun siyasəti uğurla davam etdirilir. Azərbaycan qalib ölkədir, torpaqlarını, ərazilərini erməni işğalından azad edib. Heydər Əliyevin arzusu çox böyükdür. Mən onun Şuşa ilə bağlı araşdırmalarını, fikirlərini araşdırmışam. Bir Şuşa kitabı da çap eləmişik. O Şuşanı Azərbaycan mədəniyyətinin şahı adlandırırdı. O Azərbaycanın mənəviyyatı adlandırırdı. Bugün Şuşa azaddır, Qarabağ azaddır. Qarabağda böyük quruculuq işləri gedir. Mən Qarabağ nə qədər Fransa danışanda mənim yadıma 1984-cü ildə Strasburgda keçirilən bir simpozium yadıma düşdü. Orada bir erməni professoru çıxış etdi. Mən də iştirak edirdim. Azərbaycan nümayəndəyətinin rəhbəri mən idim. Çox dəyərli ziyalılar. Çıxış etdi, ağzına gəldi, yəni danışdı, Azərbaycanda demoqrafiya pozulur, əlaqələri pozulur, ermənilərin sayı azalır və s. Və mən ona konkret faktlarla cavab verdim. Bizim hörmətli yazıcı Anar da nümayəndə etin tərkibində idi, Bakıya gələndən sonra o da öz fikirlərini yazdı. Yəni, Fransa dövləti həmişə orada müəyyən erməni diasporu Azərbaycana qarşı fəaliyyət göstərib. Hə. Amma Allaha şükür ki, belə insanlar da var, Deqol kimi insanlar da olub ki, Heydər Əliyevi görəndə, onunla söhbət edəndə nə qədər böyük qürur keçirirdi. Bugün Azərbaycan inkişaf edir, bugün Azərbaycan dinamik inkişaf edir. Bunun kökündə Heydər Əliyev siyasəti durur. 2003-cü ildə Cənab Prezident and içmə mərasimində deyir ki, mən Heydər Əliyev siyasətini davam etdirəcəyim. Çünki bu siyasət Azərbaycan xalqına xoşbəxtlik gətirib. Bugün belədir, Azərbaycan bugün dünyanın sayılan, seçilən dövlətlərindən birinə çevrilmişdir ki, Ulu Öndər həmişə var olsun, onun ideyaları əbədi yaşar olacaqdır. Bəli. Biz təşəkkür edirik Ziyad Səmədzadə, parlamentimizin deputatı, İqtisad Elmləri doktoru, professor, Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü. Çox sağ olun Ziyad müəllim, çox maraqlı müzakirələrimiz oldu sizinlə, həmçinin beynəlxalq qonaqlarımızla, xaricdən olan qonaqlarımızla. Hər kəs səmimi şəkildə Heydər Əliyev dühası haqqında danışır. Nəyə görə danışır? Ona görə ki, Heydər Əliyev sözünün əsl mənasında elə dünyanın özü üçün də çox böyük əhəmiyyətli işlər görmüşdür. Azərbaycana rəhbərlik etdiyi illərdə də, Sovet İttifaqında böyük vəzifələr tutduğu vaxtlarda da yalnız və yalnız onun işinin mahiyyəti insana xidmət etmək olub. Ona görə də məhz bu keyfiyyətlərini xaricdən də çox yaxşı görüblər və bu gün də görürlər. Onun barəsində danışan insanlar da məhz onu önə gətirirlər ki, Heydər Əliyev təkcə Azərbaycan xalqı üçün deyil, bütün bəşəriyyət üçün böyük dövlət xadimi idi. Allah ulu öndərimizə rəhmət eləsin. Beləliklə, proqramımızı yekunlaşdırırıq. Sağ olun, gəlin görüşərədək.